İran Prezidenti Masud Pezeşkiyan və Rusiyalı həmkarı Vladimir Putin Aşqabadda keçirilən görüşdə neft, qaz və enerji sahələrində birgə layihələrin həyata keçirilməsinə əlavə stimul verməyə razılaşıblar. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, bu barədə TASS agentliyi məlumatı yayıb. Rusiya Prezidenti ilə danışıqlarımız oldu. Onlar təxminən bir saat davam etdi. Söhbət yenidən Rusiya ilə bağladığımız sazişlər və müqavilələrdən getdi. Bizim konstruktiv qarşılıqlı əlaqələrimiz var. Biz qaz, yol və dəmir yolu tikintisi, suyun şirinləşdirilməsi və enerji, neft, kimya, elektrik təchizatı sahələrində digər layihələrin həyata keçirilməsini sürətləndirməyə razılaşdıq, deyə Pezeşkiyan deyib. İranın dövlət başçısı əlavə edib ki, Tehran İslam Respublikasının qonşuları ilə bütün razılaşmaların yerinə yetirilməsi sayəsində sanksiyaların mənfi təsirini əhəmiyyətli dərəcədə azalda bilərik. Ölkə başçıları həmçinin yaxın şərqdəki vəziyyəti müzakirə ediblər. Qeyd edək ki, Putin və Pezeşkiyanın danışıqları zamanlar və sivilizasiyaların qarşılıqlı əlaqəsi, sülh və inkişafın əsasıdır, beynəlxalq forumu çərçivəsində keçirilib.